Dədə Ələsgərin sözlərdir. Aşıq Hüseyin Bozalqanlı ilə bir balaca görüş olur, onda Aşıq Hüseyin Bozalqanlıya belə deyir. Dedim könül, içmə eşqin camını, içsən bu cəng dünya dar olacaqdır. Nə dost ol ki, nə zəhmətə inci ilə, dost yolunda boran qar olacaqdır. Aşıq Hüseyin dedi, Ələsgər qağa, dedi bəli. Dedi, cada versən tək atın meydan olmaz, biri də mən dərəm. Buyur, buyur, qıda içir, buyur, ay, ay, dostum. Şeytan felinə fitnə şəmatəsi şər olacaqdır. Bu dünya bir bağdır, bağbanı iblis, alması, heyvası nar olacaqdır. Kəmalına bərəkə Allah, söyün ki, kəmalına bərəkə Allah. İndi qulaq as, gördü, hana deyirəm. Nə deyirsən, ol bir fikir ver. Gəl könül, gəl uyma fani dünyaya. Kəs belə halaldan özünə maya. Haramxor zinəkar yetişməz baya. Dosta xain baxan kör olacaqdır. Kəmalına bərəkəllah, ol götür, nə deyirsən cavabımı. Ana hey, ne, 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 ne,
Ma haqqən nəsdi tamı şirindi, heyva ürütbədi, qandı, irindi, nar səqir malıdı, hədisi dərindi, cəsəti cismində, dənəsi cismində nar olacaqdı. Ol çabarına bərəkəllək, görər əskərəmin nədir? Dünyanın sirin. 105 il yaşadın, hələ dünyanın sirindən sən 5% bilə bilmədin. Əl əsgər, bilmədin dünyanın sirin. Qaranlığa ışıq gərək acıca şirin. Hər zaman səslə ilə mərdlərin pirin. Qorxma, dar günündə yar olacaqdı. Dübarə götürüb görək, Hüseyn Bozalqanlı cavabında Əl əsgər əminin nə deyəcək? Şeytan felinə fitnə şəmatəsi şər olacaqdı. Bu dünya bir bağdır, bağbanı iblis, alması, heyvası nar olacaqdı. Kəmalına bərəkə Allah, söyün ki, kəmalına bərəkə Allah. İndi qulaq as, gördü hana deyirəm. Çal olacaqdı.
Anas Kerem'i ne dersen, ol bir fikir ver. Gel çönül, gel uyma fani dünyaya. Kes böyle halaldan özüne maya. Haram xor zinakar yetişmez baya, dosta xain bakan kör olacaktı. Cemalına berekallah, ol götür, ne dersen cevabımı. Bütün dünya dar olacaktı. Ne dost ol ki ne zahmete incinen. Dost yolunda boran kar olacaktı. Aşık sen dedi, alasker kaka dedi, beli. Dedi, caza versen tek atın meydan olmaz. Biri de ben derim. Buyur, buyur, güzel şirva, buyur. Ay, ay, dostum. Nesli tamı şirindi, heyva ürütbedi, qandı, irindi, nar səqir malıdı, hədisi dərindi, cəsəti cismində, dənəsi cismində nar olacaqdı. Ol kəbarına bərək, Allah görə əsker əmin edir. Dar olacaktı, dar olacaktı, dar olacaktı.
əsker, eh, bilmədin dünyanın sirin. 105 il yaşadın, hələ dünyanın sirindən sən 5% bilə bilmədin. Əl əsker, bilmədin dünyanın sirin. Əsgərin sözlərdir, Aşıq Hüseyin Bozalqanlı ilə bir balaca görüşü olur, onda Aşıq Hüseyin Bozalqanlıya belə deyir. Dedim könül, içmə eşqin camını,